Rüstəm Ələsgərov Marquşavanda mühafizədə olduğuna görə, orada binanın və yaxud da qapı mühafizəsində olduğuna görə, bəli. Ya orada 4 nəfərin ölümü, bunun birindən 7-sinə qədər olub orada mühafizədə. Prokuror onu bildirir ki, 7-sinə qədər olan müddətdə 4 nəfərin ölümündə bunlar mütəşəkkil dəstə kimi fəaliyyət göstəriblər axı. Dəstənin üzvü olduğuna görə, ona görə bu ölüm işi ilə əlaqələndirib onun üçün 12 il iş istədi. Belə baxanda mütəşəkkil dəstə kimi deyirlər, mütəşəkkil dəstə yaxşı, belə deyək, bu cür icraçılardan tutulan, hindi həbs olunan icraçılardan 200-300 nəfər tutmaq olar. Hələ icraçılardan deyirəm mən. Bunları başa düşdüyü bu mütəşəkkil dəstənin bir icraçılardır. Bəs yaxşı, bu mən məsəl üçün indi hamımızın arasında birimiz deyirik bu mütəşəkkil dəstənin başında müdafiə naziri Akif Həsənov durub. Biri deyir Nəcməddin Sadıxov, Sadıxov durub. Biri deyir Hikmət Həsənov durub. Biri deyir Xanlar Vəliyev durub. Biz hələ bilmirik ki, bu mütəşəkkil dəstənin bəs üzü yuxarısı, bunun başı kimdir? Hələ bunu açıqlamayıblar. Bilirsiniz da burada ölüm işi ilə bağlı, bax Rüstəm Ələsgərovu orada belə deyim də təqsirləndirən şəxs kimi Rüstəm Ələsgərov gətiriblər. Hələ də bilinmir ki, bu neçə nəfər öldürülən şəxsin kimi kim öldürüb hələ bilinmir. Hökm oxunur Rüstəm Ələsgərova. Amma bilinmir, 4 nəfərin də ölümündə adı keçir. Onu ilə əlaqələndirirlər mühafizədə durduğuna görə. Öldürəni gətirən yoxdur öldürəni. Bu mühafizədə dayanıb, bu belə deyim, mütəşəkkil dəstənin üzvüdür, çöldə dayanıb onları qorduğuna görə bunu amma adam öldürməkdə hökm istəyirlər, hökm oxuyurlar. O şey daha hardasa bir 10-15 günə hökm oxunasıdır. Ona görə də bu olduğum müddətdə biz bu məhkəmədən heç bir ədalət gözləmirik. Mən əvvəl də demişəm, 2018-ci ildə İlqar Quliyevin keçirdiyi məhkəmələr, tərtərdə keçirdiyi məhkəmələrdən bunun heç bir fərqi yoxdur. Eyni adamlar, eyni ssenari, onlar həbs olunurlar. Yəni, yüksək vəzifəli şəxslərin adın, Müsal Ələsgərov da bar-bar bağırır, kimdən əmr aldığını, tapşırığı kimin verdiyini, Nəcməddin Sadıxovun da adını çəkir. Hikmət Həsənovun da çəkir, Zakir Həsənovun da çəkir. Zərər çəkənlər hamısı bar-bar bağırır kimlər olub bunların başında. Fuad Ağayev keçən məhkəmədə gəlib özü də bildirib. Ancaq bunlardan hələ ki işgəsi ora bir nəfər də nə Hikmət Həsənovun özü olsun korpus komandirdir. Hələ ifadəsi alınmayıb bu adam. Yəni bizim dediklərimiz burada boşdur. Bunlar üçün boş olduğuna görə mən məhkəmənin ədalətli qərar verəcəyinə inanmıram. Çünki o istəyir, Müsal Ələsgərov, bayaq mən çıxışımda da dedim, Müsal Ələsgərov gülə istəyir 100 il həbs versin, istəyir burada güllələsin, istəyir də heç bir gün də həbs verməsin. Bunun, bu mütəşəkkil dəstənin başı həbs olunmayınca, bunların böyük rütbəli vəzifəli şəxsləri həbs olunmayınca, onsuz da biz bu məhkəməyə, bunların apardığı işə inanmayacaq, bu da şübhə altındadır. Bu günlərim həmin şəxslər tutulmadıqca, bu mütəşəkkil dəstənin başı demək ki, bu günlərin prokurorluq orqanlarına da təsir edə bilir, məhkəmə sisteminə də təsir edə bilir ki, bu gün onlar həmin o mütəşəkkil dəstənin başında dayanan vəzifəli şəxsləri bunlar bu məhkəmədə qoruyurlar.